Salam. Zəfərlə bitən 44 günlük vətən müharibəmiz. Bu qələbə ölkəmizdə yeni sosial-iqtisadi inkişaf mərhələsinin işğaldan azad olunmuş torpaqlarımızda böyük quruculuq proseslərinin başlanması deməkdir. Qarabağda layihələrin prioritetliyi barədə müzakirəmi Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayevlə edəcək. Məmməd müəllim, xoş gəlmisiniz. Fürsətdən istifadə edib bayramınızı təbrik edirəm. Eyni zamanda işğaldan azad olunan ərazilərimiz 30 ildən sonra bizimlə bərabər bayram keçirəcək. Bu münasibətlə də sizi təbrik edirəm. Çox sağ olun. Birinci, mən Real TV-nin kollektivinə, əməkdaşına təşəkkür edirəm ki, belə gözəl gündə bizi dəvət etmişsiniz və fürsətdən istifadə edib bahar bayramı münasibəti ilə birinci Ali Başkomandan, Cənab Prezidenti təbrik edirik bütün sahibkarlar adından. Birinci Vice Prezident, Cənab Prezidentin layiqli silahdaşı Mehriban xanımı təbrik edirik. Bütün Azərbaycan sahibkarlarını təbrik edirik. Doğrudan da bugün gözəl gündür və ilk dəfədir ki, biz qalib ölkənin vətəndaşı kimi bahar bayramını qeyd edirik. Ona görə də mən də təbrik bayramlara qoşuluram. 100 belə uğurlu bayramlar olsun. Təşəkkür edirəm. Məhəmməd müəllim, ilk sualım İqtisadiyyat Naziri Mikayel Cabbarovun paylaşdığı tweetlə bağlı olacaq. Nazir bildirib ki, işğaldan azad edilmiş ərazilərimizdə reallaşdırılacaq layihələrin dəstəklənməsi məqsədi ilə İqtisad Nazirliyinə 470-ə yaxın müraciət daxil olub. İstəyərdim ki, bu məsələni şərh edəsiniz. Bilirsiniz ki, hər bir Azərbaycanlının, hər bir vətəndaşın ən böyük arzusudur torpaqlarımızın işğaldan azad olunması və təbii ki, sahibkarlar təşkilatları, sahibkar konfederasiyada müharibə dövründə bütün sahibkarlar bu işdə fəal iştirak elədilər və Ali Başkomandanın yanında oldular. Bircə faktı qeyd edim ki, noyabr ayının ikisində hələ müharibənin qızın vaxtı idi. Azərbaycan sahibkar konfederasiyası hörmətli Mikayel müəllim, İqtisad Nazirinin rəhbərliyi ilə Türk Ticarət və Sənayət Palatasının Bakıda konferansını keçirdik. Konferansın adı Azərbaycanın sosial-iqtisadi inkişafının yeni dövrü. Bir növbə artıq müharibənin gedişatı göstərirdi ki, bizi növbədə nə gözləyir və təbii ki, bu konferansda da bütün Türk dünyasının nümayəndələri iştirak elədilər. Həm Qazaxıstan, həm Özbəkistan, Qırğızıstan, baxmayaraq o dövrdə orada seçki gedirdi və yaxud da Türkiyədən böyük bir heyət gəlmişdi və çox sağ olsun Cənab Prezident qrup rəhbərlərini, ölkə nümayəndələrini də qəbul etdi. Baxmayaraq, müharibə vaxt az idi və burada həm bir bəyanat qəbul oldu və biz artıq bu dövrə hazırlıq üçün sahibkarlar onda başladılar. Və mən buradan fürsətdən istifadə edib Mikayel müəllimə təşəkkürümü bildirmək istəyirəm ki, konferansın vaxtının məhdurluğu var, bütün əvvəldən axıra qədər iştirak elədi. Hətta fərdi qaydada bizim gələn qonaqlarımızı Özbəkistandan palata rəhbərlərində qəbul etdi. Və bu çox bir mühüm adım oldu və ondan sonraki müharibə bitdi, biz bir işçi qrupu yaratdıq və işçi qrupunun da əsas məqsədi sahibkarların təklifini qəbul etməkdir. Və sahibkarların təklifini də biz də qəbul edib, 68 təklifi biz də konfederasiyaya vermişik. Bilirsiniz, burada bugün bu işlərdə bütün sahibkarlar iştirak eləmək istəyirlər. Sadəcə indiki dövr daha fərqlidir, artıq bizim müstəqilliyimizin 30 ilidir. Türkiyədə Mərmər Universitetinin profesoru var idi, rəhmətli İlhan Uludağ, Azərbaycan da çox sevərdi. Onun bir sözü var idi, deyərdi ki, geri qalmağın özündə bir avantajı var. Bugün Qarabağ doğrudan da çox pis vəziyyətlərdir. Dünən Şuşada olanda Cənab Prezident bir dəfə deydi, bu mənfur düşmənlər, ona demək söz yoxdur ki, nə cür addımlar atıblar. Bu ayrı mövzunun müzakirəsidir, ancaq bugün artıq biz Qarabağı artıq yeni formada dirsəldəcəyik. Yəni, təbii ki, prezidentin rəhbərliyi ilə, memarlığı ilə bütün komandada və yenidən isə görün, hansı artıq layihələr var. Yeni memarlıq, ağırlı şəhər, ağırlı kənd, yeni iqtisadiyyat. Yəni, bu daha artıq, bu bir növ bizim Qarabağı bölgənin bir ən çiçəklənən bölgəsi eləyəcəkdir. Və bu sahədə də hər kəs bu işə qatılmağa hazırdır, iş gedir və yenə çıxsamı deyəcəm ki, sahibkarlar da bu işlərdə hasantılar və bilirsən ki, Qarabağ dirçəliş fondu yaradılıbdır. Bəli, bundan bağlı da elə sual verəcəkdim ki, sahibkarlarımızın yaşad fondu və dirçəliş fondu ilə əməkdaşlığını necə qiymətləndirirsiniz? Çox müsbət qiymətləndiririk. Bizim demək ki, sahibkarlar bundan qabaqcı da bu pandemi ilə bağlı fond yaradılmışdı. O məsələdə fəal iştirak edəndə, bu hər iki fondun yaradılmasında yaxından biz əməkdaşlıq edirik. Yaşad fondu ilə bağlı da biz işlər görürük. Bizim qazilərimizə
müalicəsinə, digər işlərinə müxtəlif formada dəstək verir. Hətta bizim sahibkarların bir xüsusiyyəti var, bəzən də çox reklam sevmirlər. Hər kəs özü bildiyi kimi, öz bölgəsində, öz rayonunda müxtəlif formada kömək edir. Ancaq bugün mövzu daha çox Qarabağ Dirçəli Fonduna asılı olduğu üçün, sağ olsun, Cənab Prezident çox respublikada nüfuzu olan şəxsləri 9 nəfərdən əbət müşahidə şurası yaratdı və burada təbii ki Mikayıl müəllim İqtisadiyyat Naziri, Ekologiya Naziri, o cümlədən də burada deməli Ədalət müəllim Muradov İqtisad Universiteti rektorudur. O eyni vaxtda bizim konfederasiyanın idarə heyət üzvüdür və təhsil komissiyasının sədridir. Bir növ sahibkarlar Ədalət müəllim timsalında burada təmsil olunurlar və biz artıq planlaşdırmışıq ki, işçi qaydada və Rəhman Hacıyevlə icraçı direktorunun görüşək bir əməkdaşlıq müqaviləsi bağlıq. Burada əməkdaşlıq müqaviləsi bağlamaqda da məqsəd nədən ibarət ki, bu bir günlük məsələ deyil. Burada çoxlu işlər getməlidir və o işləri həm Azərbaycan daxilində və həm Azərbaycandan xaricdə olan sahibkarlar biz buraya yönəltməliyik və belə deyim ki, ümumi bir konsepsiya uyğun inkişaf olmalıdır. Və orada da biz iştirak eləməyə hazırıq. Yeri gəlmişkən, Məhəmməd müəllim, yerli sahibkarlar Qarabağda daha çox hansı sahələrin bərpası ilə bağlı işlər görə biləcək? Təbii ki, bizim burada bayaq dedim ki, indi artıq bugünkü plansız heç bir olmayacaqdır. Baxmayaraq, bizim sahibkarı bizə müraciət edirlər. Ancaq burada böyük layihələrlə bərabər, təbii ki, o, bugün başlanıb yol çəkilməsi, infrastrukturun qurulması, çünki hər şey yenidən qurulur, tam bərpa olunur. Onunla bərabər burada belə deyək, insanların geri qayıtması, insanların xırdadan başlayacaq, kiçik orta sahibkarlığının inkişafı, mikro sahibkarlığının inkişafı, kənd təsərrüfatının inkişafı və bu sahələrdə də bütün bizim sahibkarı iştirak eləməyə hazırdır. Biz ki, Azərbaycan sahibkarı bugün qeydiyyatdan keçən 1.200.000-dən yuxarı sahibkar var və o müxtəlif təbəqədən ibarətdir və o da hər kəs öz işinə uyğun olaraq bu layihələrdə iştirak edəcəklər. Bizə mütəmadi olaraq müraciətlər olur və biz bu müraciətləri topluyuruq və İqtisadiyyat Nazirinə göndəririk, orada da təhlil olunur ki, hansının istiqaməti yönəldək. Bəs iş adamları öz vəsaitləri hesabına mı bu işləri görəcəklər, yoxsa ki, yenə də bankların kreditlərinə bel bağlayacaqlar? Mən düzü deyim ki, burada mən onun tərəfdarıyam və belə də edirik ki, ilk növbədə öz vəsaitləri hesabına işləsinlər, öz vəsaitləri öz investisiyaya yönəlsinlər. Kredit ən sonuncudur. Və mən açıq deyim, mən qısaca məlumat götürdüm bura gələndə. Bizim artıq iri sahibkarlar Qarabağ Dirçəliş Fondunu vəsait də köçürüblər. Mən burada xüsusi qeyd etmək istəyirəm Baxsel şirkətini. 1.400.000 vəsait köçürüb. Mən burada banklar, bank sektoru aktivdir. Bizim Beynəlxalq Bank 1.000.000 manat vəsait köçürüb. O da bizim rəisi deyətinin də təmsil olur Beynəlxalq Bank. O cümlədən elə bir-bir sadarı ilə çox qısa Rabitə Bank pul köçürüb, Paşa Bank, Turan Bank, Kapital Bank, Bank Respublika və digər banklar da bu ənənəni davam etdirəcəklər. Və ancaq təbii ki, burada Qarabağda gedən proseslər, düzü deyim, tək öz vəsaitindən həll olmalıdır. Çünki burada itkinin zərərinin ölçüsü milyardlarla ölçülür. Ona görə də mən istədiyim ki, biz daha çox, biraz daha məqsədli formada bu işləri davam etdirəcəyik. İlkin görüləcəyimiz işlərdən biri nədir? Biz Azərbaycan Sahibkarlar Konfederasiyası Azərbaycan sahibkarlarını İslam Palatasında təmsil edir. Və biz İslam Palatasından görüşdüyük, danışıq aparmışıq və onlar Azərbaycanda ekoloji təmiz kənd təsərrüfatı layihəsindən işləmək istəyirlər. Çünki biz torpaqlar zəngindir, keyfiyyətli ekoloji təmiz məhsullar var və ekoloji kənd təsərrüfatı və onda Qarabağda. Biz həmən İslam İnkişaf Palatasından biz bu işi artıq danışıq aparırıq, bir konferansla keçirəcəyik. Bəli, o məlumatı mən sizin rəsmi səhifədə oxudum bugün. Bəli, rəsmi etmişəyik. Ancaq o bir tərəfdən isə bizim, mən sizə deyim ki, bu yaxınlarda aprelin əvvəlində Türkiyənin Ticarət Nazirinin səfəri gözlənilir və səfər çərçivəsində bütün iş adamları, birliklərin rəhbərləri də gələcəklər. Və hansı ki, noyabrın ikisində keçirilən tədbirin davamı kimi və burada müzakirə aparacaqdır. Təbii ki, burada müxtəlif formada Türkiyənin iri banklarını cəlb etmək, investisiya fondlarını cəlb etmək, digər maliyyə mənbələrini cəlb etmək barədə biz danışıq aparırıq, iş görürük. Çünki belə deyəndə, bugün Azərbaycanda artıq bunu elə bizim Mikayıl müəllimlə görüşəndə Mikayıl müəllim dedi ki, iş görməyə bizim artıq o şirkətlərimiz də var.
Yani bize lazım ki gelsinler, investisiya koysunlar vesaire taşınır. Yani sahipkarlar aynı zamanda yerli olmaya da bilenler. Bəli, bəli, bəli. Biz istəyirik ki burada o yeni innovatif yenilikler etmək üçün diğer ölkələrin sahibkarlarından da cəlb edək, istifadə edək və bizim sahibkarlar da bir növ bu rəqabətdən örgənsinlər, istifadə eləsinlər. Çünkü dünya çox sürətlə inkişaf edir, çox sürətlə gedir, yenilikləri buraya tətbiq edək. Rəqabət olan yerdə inkişaf da olur. Yəni, bəs mümkündürmü sahibkarlarımız öz nüfuz və əlaqələrindən istifadə edərək, yəni bərpa prosesinə xarici bank, maliyyə təşkilatlarının kreditlərini cəlb eləsinlər? Bəli, bəli, çox gözəl sual verdiniz. Bizim növbət tədbirimiz artıq, çünki biz bu işlərlə bağlı planlı sürətlə iş aparırıq. Bizim növbət tədbirimiz aprel ayının ikinci yarım hissəsində Türk Şurası necə ki noyabrda iştirak etmişdi, burada böyük biznes forumu keçirmək planlaşdırırıq və bu artıq bu barədə biz möhtərəm prezidentin köməkçisi Hikmət müəllimə də rəsmi məlumat yazdıq. İqtisadiyyat naziri ilə bu barədə gündəlik iş aparırıq və burada təbii ki yenə Türk Şurasının üzvləri Qazaxıstan, Özbəkistan, Qırğızstan, Türkiyə iştirak edəcək. Onunla bərabər hətta bizə burada müşahidə sifətində iştirak edəsələr də Macaristan çox fəal iştirak edir. Macaristanın Exim Bankı vəsait ayırmaq istəyir. Və biz indi burada bəlkə də belə bir investisiya fondunun təsdiq edilməsi ilə bağlı Türk Şurasının rəhbərliyi Bağdad Amirov müxtəlif formada danışıq aparır. Bizim inkişaf etmiş bankların cəlb edilməsi və bəli, biz istəyirik ki, Qarabağın artıq dirçəlişi tək Azərbaycan yox. Azərbaycan, Türk qardaşlarımız, müsəlman qardaşlarımız burada iştirak etsinlər. Biz yeni bir... Bizə dost ölkələr. Bəli, bizə dost ölkələr, o zümrədən mazarlar xüsusi, belə deyək də, maraq göstərirlər. Və biz Qarabağın dirçəlməsində, inkişafında bir yerdə inkişaf elətdirək. Və bu, belə deyək də, ən müasir bir Qarabağ olsun, ən müasir, ən yaxşılarını burada tətbiq edək. Müəssisələrin də, şirkətlərin də, layihələrin də ən yaxşını biz burada tətbiq edək. Vətən müharibəmizdən sonra onsuz da dünyanın, belə deyək də, öndə gedən ölkələrin bütün maraq dairəsi Qarabağa fokuslanıb. Eyni zamanda biz də bu məsələdə işlərimizi elə görməliyik ki, doğrudan da o dünyaya səs salsın. Məhəmməd məhəm, Hökumət İqtisadiyyat Nazirliyi öz yerində, bəs sahibkarlar özləri hər hansı toplantı, forum keçirtmək, yəni bu bərpa ilə bağlı da, yəni forum keçirtmək filan bunları düşünürlər mi? Biz burada elə dediyim ki, aprelin ikinci yarısı, o elə sahibkarların təşəbbüsündəndir, İslam Palatasından keçirmək istədiyimiz yenə sahibkarların təşəbbüsündəndir. Təbii ki, bizdə bir şey deyim ki, hökumət, bu da buna xüsus vurgulamaq istəyirəm, bugün bizdə dövlət özəl sektor partnerluğu. Belə bir devizə rayət olunur. Biz bütün tədbirlərimizi təbii ki, hökumətlə bir yerdə keçirik. Hökumət də bütün tədbirlərdə sahibkarın təmsil olunmasını istəyirlər. Biz konfederasiya olaraq bugün kiçik orta sahibkarının inkişafının müşahidə şurasına təmsil olunuruq. Digər bütün müşahidə şurasına təmsil olunuruq. Yəni, bugün bizdə bu da bir beynəlxalq aləmdə qəbul olunan dövlət özəl sektor partnerluğun bariz nümunəsi Azərbaycandadır. Buna da cənab prezident həmişə çox dəstəkləyir, üstünlük verir ki, hər yerdə sahibkarlar da iştirak edəcək, biz çalışırıq ki, dövlətlə birlikdir. Çünki dövlətin ümumi strategiyasından kənara çıxmaq olmaz. Ancaq onunla bərabər cari formada indi bir layihələr olanda biz sahibkarlara dəvət edəcək, orada görüşlər keçirəcək, layihələr təqdim edəcək. Bu barədə növbəti təbirlə biz iş aparacaq. Və hətta bizim ki, Türkiyədən gələn iş adamları ki, Ticarət Nazirinə gələcəklər və yaxud da ki, aprelin ikinci yarısında Qarabağda səfər etmək istəyirlər. Onlar Qarabağda səfərini planlaşdıracaq. Təbii ki, hamısı birinci növbədə Şuşanı görmək istəyirlər, Şuşada iş görmək istəyirlər. Şuşa, Ağdam, Cəbrayıl və bu sahədə də işlər görürük. Və bizim bugün banklarımız artıq hazırdır orada filiallarını açmağa. Təbii ki, istəmirik ki, təkrarlanma olsun, Fransa, bu hamısı. Məsələn, banklar Mərkəz Bank ilə razılaşdırmış formada, sahibkarlar İqtisadiyyat Naziri ilə bir yerdə, digər tutaq qurum ekologiya ilə bir yerdə, kənd sərfatı naziri ilə bir yerdə işləyir. Və bilirsiniz ki, dünən yenə Türkiyənin kənd sərfatı naziri Azərbaycanda qonaq idi. Görürüz ki, səfərinin biri də burada cənab prezidentlə görüşdü, digər görüşlər və Qarabağa səfər etdi. Orada da birgə bax saldılar. Bu, biz üçün çox yeni bir addımdır. Və mən fürsətdən istifadə edib, onu da deyim ki, dünən Amerikanın prezidentinin Bahar Bayramı münasibətində cənab prezidentin məktub ünvanlanması, bu da çox müsbət haldır. Bu münasibətdə də cənab prezidenti təbrik edirəm, xalqımı təbrik edirəm. Deməli, bizim haqq səsimiz artıq qəbul olunur. Yəni, biz müharibə istəmirdik.
müharibə aparmaq iqtidarındayıq. Ancaq bunu göstərdi ki, biz öz haqqımız düz müdafiə eləmişik və hesab edirəm ki, biz nəinki bu Türk dünyası, o cümlədən qonşu Rusiyanın da bu işlərdə dəvət edəcəyi, onların da müxtəlif vilayətlərindən bizə müraciətlər olur, onlayn biznes formalar keçiririk. O cümlədən Avropa ölkələri, İtaliya çox bu sahədə aktivdir, orada yəni, adicə palata təsdiq elədilər və biz də sahibkarı komitəsində oraya üzv elədilər və iki gün öncə İran İslam Respublikasının Ticaret və Sənaye Palatasının rəhbərlə sahibkarı konfederasiyası və Asprom, İqtisadiyyat Aspromu birgə bir konferans keçirdik və onlar da artıq Azərbaycana gəlməyə, Azərbaycanda iş görməyə təkliflərini verdilər və biz də dedik ki, bu çərçivədə biz sizləri də dəvət edəcəyik və bu sahədə işlərimizi davam etdiririk. Məhəmməd müəllim, biz xarici ölkələrdə fəaliyyət göstərən Azərbaycanlı iş adamları ilə bağlı vəziyyət necədir? Yəni, onların bu prosesdə iştirakı nə dərəcədə gözlənir? Deyim ki... Maraq göstərənlər var mı? Bəli, bu 30 il, bu il biz ki, 2020-ci il bizim zəfər ili kimi tarixdə qaldı. 2021-ci il isə Azərbaycanın müstəqilliyinin 30 ili olacaqdır. Bu il bütövlükdə, belə deyək də, tarixi bir ildir. Və bu ildə, beləsiz ki, bizim müstəqillik ilk illərində Azərbaycanın özəl sektoru cəmi müdaxil məhsulda 1% idi, yox idi, kimi idi. Artıq, dediyim ki, böyük bir sahibkarlar sinif formalaşıbdır. O sahibkarlar nəinki Azərbaycanda və digər ölkələrdə də var. Bu gün bizim 20 ölkədə sahibkarlar təşkilatları var Azərbaycanın iş adamlarının bir yerdə. Onlardan, elə bu yaxınlarda biz konferans keçirdik onlayn formada Gürcistanda yaşayan Azərbaycan iş adamlarının birliyi və onlar da bu işə hazırdılar. Hətta razılaşdıq ki, Gürcistan-Azərbaycan, o cümlədən də Türkiyə-Gürcistan-Azərbaycan biznes forum keçirdik və orada olan Azərbaycan iş adamları da gəlib burada iştirak edəsinlər. Bizim çox güclü iş adamlı birliyimiz var Türkiyədə. Onun da rəhbəri bu yaxınlarda gəlmişdi, qəbullədim və onlar da bu işdə iştirak etmək istəyirlər. Rusiyada bizim iş adamları birliyimiz var, rəhbəri var. Ukraynada çox Azəri iş adamları birliyi var. Əl-Əliyev çox hörmətli, nüfuzlu adamdır. İtaliyada, Fransada, yəni Almaniyada bizim iş adamları 20-dən çox ölkədə bizim artıq fəaliyyət göstərir və onlar hər biri müxtəlif formada bu işə qatılırlar, qatılacaqlar, fonda vəsait köçürürlər. Yəni, bunlar artıq təşkilatlanmış, hamısı da Cənab Prezidentin siyasətini dəstəkləyirlər, Cənab Prezidentin arxasında olduğunu müxtəlif formada, müxtəlif ünvanlarda təsdiqləyirlər. Bir də bu İqtisadiyyat Nazirliyindən müraciət ki, daxil olub 470-ə yaxın. Bunların içərisində var xaricdə yaşayan Azərbaycanlılar və ya xarici sahibkarlar varmı? Mən İqtisadiyyat Nazirindəkini bilmirəm, ancaq bizə ki, 68 müraciət daxil olmuşdu. Onun içində bəli var idi. Həm Gürcistandan var idi, həm Türkiyədən, həm Rusiyadan, həm Ukraynadan, həm İtaliyadan var idi. Yenə deyim ki, İtaliyada çox böyük Azərbaycan, İtaliya Sənayət Ticarət Palata təsdiq olunub, biz də oranın üzvüyük və onlar çox böyük, belə deyək də, maraq göstərirlər. Və orada da artıq Azərbaycan iş adamları var. Bugün mən fəxrə deyə bilərim ki, Azərbaycan iş adamları Hollandiyada var, Almaniyada var, İtaliyada var, Türkiyədə lap çoxdur, artıq 2000-dən çoxdur, Gürcistanda var, Rusiyada var, Qazaxstanda var, Özbekistanda var. Yəni, bunlar artıq biz gedəndə belə deyək də, biz müxtəlif tədbirlərə gedirik, artıq bizi orada öz həmvətənlərimiz qarşılayır, qəbul edir, iştirak edirlər və onların iş adamı kimi orada nüfuzları var. Bilirsiniz, Rusiyada nə qədər bizim böyük iş adamlar var. Bütün bunlar həm də bizim gücümüz deməkdir də bərabər, düz demirəm, güc birlikdədir. Rusiyada, o boyda böyük Rusiyanın ən böyük Lukoil şirkətinin təsisi, ən böyük təsislərindən biri Vahid Ələkbərov Azəridir və həmişə ürəyi Azərbaycandan döyünür. Qazaxıstanda da elədir, elə də Özbekistanda elədir. Yəni, bu işlər və bu işlər də hamısı ölkə rəhbərinin vasitəsilə əlaqələndirilir, koordinasiya olunur. Yəni, hamısına bir diqqət edilir. Onlar da Azərbaycana bu sahədə həmişə kömək edir. Mən düşünürəm ki, sahibkarlarımız üçün də əslində Qarabağ çox böyük bir stimuldu. Bəli, bəli, bəli. Mən bir məsələdə burada elə fürsətdən istifadə edib deyim ki, biz fevral ayında Cənab Başnazirin rəhbəri etdiyi heyətlə Türkiyə səfər etdiyik. Orada həm hökumət ərazi komissiyanın icrası idi, həm də biznes forum keçirildi. Təbii, orada hörmətli İqtisadiyyat Naziri Mikayıl müəllim də iştirak edirdi, digər nazirlərimiz də iştirak edirdilər. Və ilk dəfə qalib ölkənin vətəndaşı olmaq, qalib ölkənin sahibkar olmaq, qürurunu yaşamaq bizə nəsib oldu. Və orada da
Bizim çox sayılı həmkarlarımız, Türkiyə həmkarlarımız hamısı Azərbaycana gəlmək, iş görmək, fərdi qaydada kömək etmək oldu və biz bir dedim ki, onların bu sevincini çox müsbət qarşıladıq. Sahibkarlar da daim Cənab Prezidentin yanındadır, hökumətimizin yanındadırlar və bu Qarabağın işğaldan azad olması sahibkarlara əlavə bir sinerji verdi. Əlbəttə, təşəkkür edirəm Məhəmməd müəllim. Çox sağ olun gəldiyiniz üçün və qeyd edim ki, Qarabağda layihələrin prioritetliyi ilə bağlı mövzumuzu müzakirə edirdik. Qonağım Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məhəmməd Musayev idi. Təşəkkür edirəm, sağ olun.